Ötən il Azərbaycandan Rusiyaya pomidor ixracına müvəqqəti məhdudiyyət qoyulmuşdu və qısa müddətdə həmin məhdudiyyət aradan qaldırıldı. İndi sahibkarlar Rusiyaya pomidor ixrac edə bilərlər, sadəcə müəyyən nüanslara diqqət etməlidirlər. Bu hansı məqamlarda əməkdaşlarımız araşdırıb. Pomidor ixracında olan məhdudiyyətlərin aradan qaldırılması istiqamətində işlər davam edir. Əsasən iki ölkənin müvafiq qurumları arasında keçirilən rəsmi görüşlər nəticəsində mümkün oldu. Hazırda bu prosesin daha da təzələşməsi üçün Rusiya nümayəndə heyəti Azərbaycana gəlib. Onlar bizim artıq ikinci gündür istixanlarda gəzirlər. Başqaları da bilmədi də ki, əgər qısa müddətdə e, məsələlərin fitosanitar vəziyyətini e, həm Azərbaycanın, həm də ixracatçı ölkəni, ölkənin, idxalçı ölkənin tələblərinə uyğunlaşdırılmasa, onların ixracında məhdudiyyətlər tətbiq ediləcək. Rusiya Federasiyasının nümayəndə heyəti artıq 2-ci gündür istixanalara baş çəkir. İstixanamız yanvar ayının 20-sindən əkinə başladı, yəni yeni başladığına görə digər istixanalara nisbətən daha yeni, daha müasir texnologiya avadanlıqlardan istifadə edirik həm dərmanlamada, həm digər proseslərdə tam müasir avadanlıqlardan istifadə edirik. Meyvələrimizdə, bitkilərimizdə, yəni meyvələrin mayalanmasında GMO yoxdur. Tam təbii yollarla mayalanma gedir. Qeyd edək ki, bu günə qədər Rusiya Federasiyasının müvafiq qurumu tərəfindən 126 pomidor istehsalı müəssisəsinin bu ölkəyə məhsul ixracına icazə verilib. Səbina Şükürova, Rizvan Əkbərli, İTV xəbər.